Bir neçə gün bundan öncə gecə saatlarında Bakının Yasamal rayonunda qanunsuz olaraq evi sökülən və buna görə də küçədə qalan qadına dəymiş ziyanın müəyyən hissəsi ödənilib. Bunu Qafqaz İnfo açıqlamasında zərər çəkmiş Afət Quliyeva bildirib. O qeyd edib ki, dəymiş ziyanın bir hissəsi ödənilməklə yanaşı müvəqqəti yaşamaq üçün evlə də təmin olunub. Afət Quliyeva hazırda həmin evə köçməyə hazırlaşdığını deyib. Qeyd edək ki, hadisə ilə bağlı Yasamal rayon prokurorluğunda dərhal araşdırma aparılıb. Mənzilin heç bir məhkəmə qərarı olmadan qanunsuz söküldüyü müəyyən edilib. Rayon prokurorluğu tərəfindən dəlil və sübutlar toplanılıb, İbrahim Q. MTK-nın bir sıra vəzifəli şəxslərinin ifadəsi alınıb. Hazırda zəruri istintaq hərəkətləri davam etdirilir. Əlavə məlumatlar veriləcək.